nöbeti bir pasiyentimizdi. Sol ayağında bir ana damarda problem vardı. Varikoz xəstəliyi vardı. Qapaqlar, damar içində olan qapaqlar bağlanmadığı üçün qan geri qayıdır. Nəticədə iri qıvrılmış damarlar əmələ gəlmişdi. Həmin xəstə əvvəlcə müayinə elədik və Doppler müayinənin sonunda ana damarda problem olduğu aşkarlandı. İndi isə lazer cihazı vasitəsilə yerli keyləşdirməklə narkozsuzdur, kəsiksiz, tikişsiz lazer üsulla əməliyyatımızı aparırıq. Əməliyyat tamamən ağrısızdır. Və gördüyümüz kimi əməliyyat monitor altında aparılır. Və monitor altında aparıldığı üçün də problemin başladığı nöqtə, problemin ümumiyyətlə həcmi tam dəqiq olaraq izlənilə bilir, görülə bilir. Damar içərisinə sadəcə çox kiçik bir dəlikdən görülür. Kiçik bir dəlikdən kateter salınmışdır. Çox kiçik bir katetirdir. Və o çıxarılandan sonra ümumiyyətlə orada sanki bir iynə boyda bir iz görüləcəkdir. Lazer katetrinin ölçüsünü görə bilirik. 1 milli, 2 millidən artıq ölçüdə deyildir. Və onun vasitəsilə əməliyyat aparılır. Tamamən narkozsuzdur dediyimiz kimi. Nə burada o beldən narkoz deyilən, yəni o spinal anesteziya, nə də ki ümumi anesteziya aparılır. Və xəstələ danışıla-danışıla bu iş görülür. Əməliyyat müddəti adətən 30 dəqiqə, maksimum 1 saatə qədər çəkir. Və əməliyyatdan dərhal sonra pasiyent aktiv şəkildə gəzəcəkdir 1 saat. 1 saat gəzəndən sonra isə istədiyi işlə məşğul olacaqdır. Hazırda əməliyyat davam edir. İnşallah bir 10 dəqiqə qədər olan müddətdə əməliyyatı yekunlaşdıracaq. Və bütün əməliyyat boyu problem monitor altında aparılır. Əməliyyatdan dərhal sonra göstərəyim monitoru. Əməliyyatdan dərhal sonra biz inşallah sizə əməliyyatdan öncəki görüntüləri göstərəcəyik. Əməliyyatdan öncəki görüntünü göstərəcəyik. Bu hissədə dizin alt hissəsində bir qıvrılmış damarlar vardı və topuq hissədə qıvrılmış damarlar vardı. Təlizən əməliyyat sona çatmağa az qalır. Dediyimiz kimi heç bir kəsik, heç bir tikiş olmur. Yerli keyləşdirməklə olur. Və praktik olaraq tamamən ağrısızdır. Düzdür, müəyyən xəstələrdə ağrı hissi olduğu deyil, o da təbii fərdidir. Amma praktik olaraq ağrısız sayılır. Artıq əməliyyatın sonuna az qalır. Biz sizə əməliyyatın sonunda lazer katetrini göstərəcəyik. Çünki bir çox hallarda lazerlə əməliyyat olmaq deyilsə də, amma lazer enerjisindən, lazer katetrindən istifadə edilmir. Sadəcə kiçik dəliklər zirə olunduğu üçün və ya kosmetik tikildiyi üçün lazer əməliyyatı deyilsə də, bu əməliyyatda konkret olaraq lazer generatoru və lazer enerjisindən istifadə olunur. Əməliyyat qansızdır. Burada bir neçə milli belə bir qanamamız olur. Buranı göstərə bilirik. Gördük, lazer katetri çox kiçik bir dəlikdən izlə olunur. Artıq əməliyyat yekunlaşır. Necəsiz?
Evet, tamam. Ameliyat bitti. Lazer kateterin görebiliriz. İkili lazer kateteridir. Gördüğümüz gibi iki her yere lazer kateteridir. Ve ameliyattan derhal sonra ameliyatın izin görebiliriz burada. Gördüğümüz gibi çok nokta boyda bir şeydir. Ve biz ameliyat boyu avuççası olarak deri kireçleştirilir. Deri kireçlendiği zaman vurduğumuz maye damar divarına müeyyen bir müddet, yani bir 5 dakika 10 dakika müddetinde olabilir. Ve yani o kan değildir. Vurduğumuz derman ve iğnenin yerinden olan bulanık sudur. Buna da ameliyat yekunlaştı. Ameliyattan derhal sonra pasiyentin de aktifleşir ve kalkan Bu. gezecek ve hiçbir işinden filanından kalma ihtiyacı yoktur. Stop edeyim.